Biz Kiyev rejiminə silah dəstəyi verən qərb ölkələrini vura bilərik. Bunu Rusiya Xarici İşlər Nazirliyinin səlahiyyətli nümayəndəsi Maria Zaxarova deyib. Nazirliyin rəsmisi Ukraynaya qayıdan diplomatların da hədəf ola biləcəyi barədə qərb ölkələrinə ciddi xəbərdarlıq mesajı ünvanlayıb. Qeyd edək ki, bir sıra qərb ölkələri Rusiyaya qarşı müharibədə Ukraynaya silah dəstəyi verir.